Sentyabrın 19'u gece saat 1 radələrində Füzuli ağır yol nəqliyyat hadisəsi zamanı həyatını itirən polis əməkdaşı Məmmədov Rasim Oktayoğlu'nun nəşi Bakıda yaşadığı ünvana gətirilib. Qafqaz Info xəbər verir ki, onunla Xətai rayonunda yerləşən evində vida mərasimi keçirilir. Məlumat üçün qeyd edək ki, Rasim Məmmədov 1987-ci ildə Bakı şəhərində doğulub. Ailəlidir, iki övladı var. Bugün övladları ataları ilə son dəfə görüşüb vidalaşacaqlar. Allah rahmet eylesin.